Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün sizlər üçün uşaqlıqdan bəri hamımızın sevdiyi reseptə olan şorqoğalı hazırlamaq istəyirik. Nənəmiz sağ olsun bu reseptlə uşaqlıqdan bəri bizləri ağızlarımızı öyrəşdirib bu reseptə və bu necə olmalıdır, bu gün neymiş qismət, onu sizlərə göstərmək istəyirik. Şorqoğalını, baxın, artıq hazırlamışıq. Necə vərəq-vərəq qalmalıdır, yəni özüm əlimdə bu dəqiqə ehtiyatla saxlamışam ki, çox da dağılmasın. Yəni, əl vurmaq olmur, çox xırçıltılıdır, hələ indi bişib. Necə vərəq-vərəq almalıdır, ağızdan necə xırçıldamalıdır, bugün sizlərlə bu resepti tanış edəcək. Buyurun, resepti ilə tanış olun. Salam, hər vaxtınız xeyirli olsun. Allah sizə bolunuzu nəsib eləsin, inşallah. Qoğal üçün bizə lazım olan ərzaqlar 1 kilo un, 200 qram kərə yağı, 150 qram smetan, 2 dənə yumurta, 200 milli süt, duz, burada bir çay qaşığı mayadır, bir çay qaşığı da şəkər tozu. Bunun üstünə biraz ilıq su alıram, qoyuram ki, apara biraz tez mayalansın, ərisin. İlk öncə yağımızı alırıq qaba, qoyuruq, ərisin. Yağı əritdik, indi yağı əritdikdən sonra bu simitanı da 150 qram simitandı da qatırıq ki, Nənə, simetan mütləqdir burada. Yəni, mən görməmişəm, simetanını göydürəm. Elə adam var. Simetanla həm bir həftədə qalsa, qoğal bərkimir. Adam var, suyla eləyir. Suyla eləyəndən sonra götürür, yağlayır ki, qatları bilinsin. Amma əksinə, simetanla olanda həm yumuşaq olur, həm kövrək olur. Çox gözəl olur. Yumurtanı da çalır, elə qatırıqla. Aparadı gəlib əmələ. Hə, o da hazırdır. Azca da qaşığın ucunda sarı kök, azca. Rənginə görə? Hə, rəngin dəyişsin bir az, çünki içi sarı olacaq. Nənə, səncə buna zəfəran gedər ya, yox? Xəmrinə yox, gedər, niyə getməz, gerək dəmləyəsən, vurasan ki, çöpləri görünməsin. Süzəsən daha doğrusu. Elə aparan da bunun içinə qoyuruyor. Amma tuzu üstünə səpirik belə. Yəni, yenə cəhizli qabında işləyəcəm. Bu yaxşıdır, mənə rahatdır. Yəni, sən can sağ ol, sən necə rahat elədi işlə. Mən özü xoş edəm. Qızıl əllər başladı işə. Xəmri əllə yoğurmaya. Bəs nə, xəmrin kəndir də? Əslində xəmri gerək əllə yoğurasan. İnanırsan, sən bir dənə söz deyəm. Bizim işdə təsəvvür elə bir dəfə aşbazlarla girdiyi bəhsə. Su yadımdan çıxdı, yarı da su qatmaq lazımdır. Südlə suyu yarı ba yarıya. Sözümü kəsmək və görə deməli idin ki, sözü balla kəsmək, o da yadımdan çıxdı. Balla kəsmək sözü, prosta ki, suyu özüm qatmadım. Bir axşam qoğalları yenə raşət olar. Suyu ora özüm qatmadım ki, qabı həm yaxalayım, həm də görüm nə qədər aparacaq. Çalışın sütlə suyu yarı-yarıya qatın. Hələ, deməli bir dəfə bəhsə girdik, aşbazlarla ki, görək, əldə açılan xəmir daha dadlı olacaq, yoxsa pasta açan maşın var ya, pasta düzəldən maşın. Yoxsa onunla daha yaxşı olacaq. Nəsə, bir dənə təqliyyətə hazırladıq, biri əllə, iri əlişdə formasında da. Başa düşürəm. Hə, biri də ki, pasta maşınla. Sən inandırım, Allah, əllə açılanla dadlı oldu. Düzdür, sədəqəsi biraz zəif oldu, maşın kimi olmadı. Amma əllə açılanda da, yəni, super idi də, əlaydı. Ona görə deyirlər də, əllə elə ki, əlbin dadı keçsin yeməyi. Bu duru yağı da bura ona görə qoymuşam ki, axırda yoğuranda əlimi ona batırım. Nənə, bu xəmiri necə olmalıdır? Nə çox suyu, nə də çox bərk. Belə də bax, gördün, ölçüləri də elə düb-bədüz oldu ki... Mənə elə gəlir ki, o qədər yoğurmalısan ki, o xəmir isti olmalıdır. Mən belə bilirəm. Əlbəttə. Çünki elə adamlar var, sual verir, istər canlı yayında, istər belə. Ki, üstə mənə xəmirim niyə şişmir? O birinci növbədə istidə saxlamaqdan çox, əlvin istiliyinin xəmirə keçməsindən ölçülür. Xəmir nə qədər əlinlə belə yoğuranda isti oldusa, yəni əlində xəmiri isti hiss edirsənsə, bir çox xəmir gələcək. Həm də aparan düzgün eləməlidir.
Ya da bir çay kaşığına bir çay kaşığı şeker koyun. Gözlemelisin ki, heç olmaya biraz köpsün, sonra eləyəsin. Bir de en çok güzel metodu budur. Ha, ben de pizza xəmiri eləyəndə elə edirəm. Buca yıldın, gördün ki xəmir yığıldı, başlayırsan sonunu yoğun. Nə qədər belə yoğursan, yoğurduqca xəmir elə adamın əlində işinir. Ay, sağ ol. Sonra da istəyir, qoy, 40 dəqiqəyə gəlir. En çok gözləsən 1 saat. Yani bunun gözəl yolu. Yəni adam var deyir ki, ay üstə bax, axşamdan xəmri deyir yoğurub qoysam olar. Elə şey olmaz axı. O köpdən düşəcək. O əlbəttə ki. Pişirəndə o çörəkdən turşumuş dad gələcək. Hə. Eləmək olar. Ancaq deyir maya az vurun gözlüyün. Maya az da vuranda xəmrin keyfiyyəti gözəl olmur. Elə o çörəyi səhər bişirsin axşama qədər quruyacaq. Düzdür. Səhəri dəcə qızqırmış gedirəcək. İsindi nə əlində? İsini tam demək olar ki, xəmir hazırdır. İndi bu xəmiri belə götürürəm. Bu qabın dibini biraz. Yenə təcrəfəsi olmuram. Xəmiri qoyuram, üstündə streçləyirəm ki, qalıb qaysaqlanmasın. Bir saatdən sonra atlayacaq, hazır olacaq. Xəmirin içliyi üçün bizə lazımdır 2 stakan un. 2 stakan unu qoruruq. Mən onu da deyim ki, bunları qovurub sonra üyütmüşəm. Əgər siz qovurmamışsınızsa, elə unla bir yerdə qovurun. Yox, əgər qovurub üyütmüşsünüzsə, axırda onları əlavə eləyəcəyik. Bizə lazımdır 2 stakan un, 1 çay qaşığı zəncəfil. Bir dəqiqə, zəncəfili özündən əlavə eləsən, yenəcə? Yox, istəyən tökür, istəyən tökmür. Sən bir az acılıq istəyirsən deyənə, hə, zəncə, həm də aromatı. Həqiqətən də yəni super olur, bir dəfə yoxlamağa dəyər. Əlavə edin, buyurun. Sonra keşniş toxumudur, çünki mən xoş deyirəm, çox adam tökmür, 1 çay qaşığı. Yarım çay qaşığı istiyotdur, 1 çay qaşığı sarı kökdür, 1 çay qaşığı narın duzdur, 1 çay qaşığı da cirədir. Kim istəyir, raziyana töksün. Mən raziyana tökmürəm, raziyananın əvvəzinə keşniş toxumu ilə zəncəfilə əlavə edirəm ki, zəncəfil acılıq verir biraz, istiyota gözəl tam verir. Bu keşniş toxumudakı çox gözəl ətir verir. Sonra da yağ əlavə edəcəm. Yağ da ki, onu deyim ki, ərinmiş kərə yağıdır. Əridib süzmüşəm. Belə, indi bunu yandıraq, unu qoyuraq. Bunu 100 dərəcədə qoyuruq. Çox iti xodda qoymayın ki, yanmasın. Belə biraz rəngi gördünüz ki, saraldı. Başlayırıq ədviyyatları əlavə eləməyə. İstiyot. Keşiş toxumu, zəncəfil. Yəni, unu da niyə qovurdun, onu dinə? Cirə. Unu ona görə qovuram ki, çox adam yiyəndə qoğalır. Deyir, mən qoğal yiyə bilmirəm, amma xoşlayıram, mədəm qıcqırır yiyəndən sonra. Əgər bunu qoyanda, ağaç sağ ol, bunu qorub içinə qoyanda, istəyirsə üçün dördün yiyə, heç qıcqırma vermir. Yəni, zamanı bir söyləşdirmə, üç dördün zəni. Niyə? Dadda olur da, yemək istəyirlər, axı, yiyə bilmirlər. Bunu da çox da yandırmaq lazımdır. İndi 2 dəqiqədə belə eləyirik. Götürün, qoyuruq kənara, yağını da alaq. Nə, deyirsən niyə? Zaman mənə diyet reseptləri soruşur, sən edirsən. İçin dövdür. İndi kökəlmək istəyəm, onu yesin. Diyeti də sən deyərsən də. Hə, tamam, o olar. Nə qədər indi yenə qoyuracaq? Sö, hazırdır. İndi qoyun kənara bir az soruşun, yağın da. Hə, xəmiri gəlsin, məsələn. Hə. Onun səsini alın. Görsən, qorulub və xırçıltılı olub. İndi bunu yağla yumuşaldan. Bunu belə əlimizlə oluruq. Umac üzərdir, sənin umac kimi. Çıxdı, umac deyil, umac başqa şey. Yo, onun kimi deyirəm də. Yəni, bu yağın da hamısı istifadə eləmədin də, çünki bayağı olsun göstərdim. Çox oldu, göstərdim ki, nə qədər geçsə vuracaq. Elə bilə 50-60 qram getdi, qalanı qaldı. Ətçi nə gözəl gəlinə? Qorulu baxa, hamısı olur. Əla deyə. Bax, bu da belə olur, belə. İçinə ovalanır. Yəni, çox nə bərk olsun, nə də ovulub tökülsün ki, bir dadda olsun, belə. Gördün? Hə, aydındır. Xəmirimiz qəşəng acıyıb, indi bunu kündələrə ayıraq.
5 dakika koyuruz, biraz künleye düşsün ki açılmaya rahat olsun. Tamam. Çalışın üstünden örtün ki kaysalanmasın. Yeri unluyoruz, başlayırız yufaları bir açmaya. Çalışın yufaları çok nazik açın. Ne kadar nazik açtınız, o kadar çörek hırçıltılı olacak, geçeyim olacak. Yağı bultaqdan kənarlarını çəkirik ki, rahat yapışdıra bilək xəmiri. Yağlayandan sonra çalışın bir damcı un vurun ki, tez qopsun. Yoxsa yağ bərkir qalır, xəmir yapışır. Hə, qopardan da cırılır. Bir də onu da qeyd edeyim ki, bu yağı dağ eləmişik, haradasa 300 qram yağdır. 300 qram yağa 50 qram da duru yağ əlavə edirəm. Nəyə görə? Nəyə görə? Çünki yanmasın. Yox. Bu yağı vurursan ev soyuq olur, xəmir olur, nəsə gəlirsən içim qoyanda görürsən donub. Ki donub. Ay sağ ol. Onu da çoxu eləyirik amma demirlər. Mən sizə deyirəm ki, yəni belə elə sağ ol elə sən bu ipuçlarından yoxdur da. 10 dana künlədir. Onun da belə eləyirik üst üstə. Nənə qoğalı başqa da. Nə qədər nazik açsız, o qədər gözəl olur. 2 qaşıq, 3 qaşıq bəs də nənə? Hər yer yağlanmalıdır. Çalışın ki, qalmasın aralarında yer. Nə qədər yağlı olanda, o qədər varaq-varaq hamısı açılır. Daha çox da yağlı yox, yəni ki, hər yerində olmalıdır yağ. Deyim ki, çalışın həmişə xəmir eləyəndə gözəl un alın da birinci növ, əla növ un alın. Ondan daha gözəl olur. Yəni, deyirəm, bəlkə biri ürəyinə qoğal düşüb, amma diyetik qoğal istəyir, deyəm. Unu çovdar unundan, yağı zeytun yağına olmaz belə bir şey qoğal? Niyə olmaz? Olar. Olar? Olar. Qara qoğal. Qara bayram qoğal, yəni. Axırıncını da yağlayırıq, başlayırıq sonra kəsməyə. Təxminən neçə santim olmalıdır aralarında məsafə belə? 4 santim. 4 santim, belə 2 varmaq, yəni bəs eləyək. Başlayırıq bunları belə bir-bir bükməyə. Çalışın bükəndə də belə dartın ki, yuxalar biraz da nazikləşsin. Sonra da gətirir bunu axırın. Bunun içinə qoyuruq belə. Biri var idi, biri yox idi. Biri qoğal var idi. Biri nənə ilə baba var idi. Bir gün nənə bir gün baba nənəyə deyir ki, ay nənə, baba nənəyə nənə deyir, hə? Sonra? Ona qoğal pişirir. Dedi ki, mən acmışam. O da qoğal pişirdi, əmrindən qarışdırdı. Sonra da süt tökdü üstünə, qıydı tavaya. Qoğal mahnını necə oxuyur, onu da oxu. Sonra qaçdı getdi, hə? Hə. İndi başlayıb olan için açmaya. İçin açar, sonra içliyini dolduracaq. 6 qalın qalır, nənə, yoxsa necə? Hə, 6 biraz qalın qalsın ki, partlamasın da. Nə gözəl qoğaldır. Qoğaldır. Şəcər pencərə arxasına qoyacaqsa,
biri düşüp gidecek bence. Bu kaçan doğaldan döyür. Bu kaçmıyor sana. Yok, bu kaçan doğaldan döyür. Şimdi başları için doldurmaya. Doldurandan sonra başları böyle büçmeyin. Büçürün, böyle yavaşça elimizle yayırın. Çok yaymaya lazım değil. Bak, bu hündürlüğünde olsa böyle, bəsdə. Həm də ki, ortası gördünüz necə ortada qaldı. Çalışın yayanda fikir verin. Əgər belə kənara qaçıbsa, bunu belə bu tərəfə eləsək, ortası düzgün ortada qalacaq. Həm də hündür olanda, geçən belə şişir, gözəl görünür. Çox yayanda nazik olur. İstədiyimiz kimi olmur. Yəni belə olmalıdır. Belə olmalıdır, hə. Hamının içində doldururuz. Qoyacaq indi kündəyə, üstünü örtəcək. Sobanın listinə yığırsan, hə, nənə? Hə, yığıram sobanın listinə ki, orada elə kündəyə düşsün, oradan qoyarıq işə. Biraz əlimizlə yenə rahat edin. Mən deyəcək ki, soba listində kündəyə qoymaq daha yaxşıdır. Burada əgər kündəyə düşüb orası qoyacaqsa, indidən qoymaq daha məsləhətlidir ki, köpü də alınmasın. Sonra götürəndən sonra əzilir də, baxma, barmaqla götürürsən, ya nə ilə istəyirsən götür, o istər-istəməz təsirini göstərəcək. Streç vuracağım ki qayı sağlanmasın. Haradasa bir 20 dəqiqə belə saxlayırıq. Kündəyə düşəcək, sonra qoyacağım işsin. Hə, inşallah. Yumurta, 2 dənə yumurtanın sarısına 1 çay qaşığı süd əlavə eləmişəm. Bunlar qəşən üstün. Üstünə ağ küncüt səpirəm. Kim istəsə çörək otu da səpə bilər. 180 dərəcədə 20-25 dəqiqə alt üstü qızarana qədər pişiririk. Nənələrə sağlıq. Nə gözəl görünür bu. Ətri də çox gözəl gəlir. İftarı gözləyirik də, inşallah yeyərik. İnşallah. Görürsən necə xırçıldadı belə. Hə, isti deyit yatdı ol. Əllərinə sağlıq, əllərinə sağlıq. Neçədən çıxacaq? Hə, 16 dənə çıxdı. Çox da balaca eləmədim də. Reseptlərlə biraz böyük-böyük elədim ki, doyumlu olsun da. Mənim ölçümdə eləmişsən. Hə, bilirəm, apa sən balaca olanda xoşlanmışsan. Sağ ol, aynənə. Doğrudan şəkil kimidir. Əllərə sağlıq. Bu həm xırçıltılıdır. Görə mənə ehtiyatla götürürsən. Hə, həm də ki, çox belə yumuşaqdır. Əli buran kimi olur. Kövrəkdir. Peçikada da bilmişsən. Nənə, o qoğal kitabın vərəqlərini aç baxaq elə. Gör baxaq. Görsən, bu içi böyürüm. Özü də bir oğulur. Fırçıltısı nə işləsən? Mənə bax, belə oğulur, varaq-varaq döşürüm. Əl vuran kimi tökülür amısın. Əla, əllərim var olsun, çox soğuyan şey üçün. Hələ bu biraz istəyir, indi soğuyandan sonra... Tamam, hə, hə, tamam, vabşı vərək-vərək qalacaq. Bundan axıyan ola bilərsiniz. Sağ olun, Allah əmanət olun. İnşallah videolarımızı sevdiyseniz paylaşmamı unutmayın. Allah əmanət qalın, sağ olun.